Oktyabrın 1-də Novosti Azərbaycan mətbuat mərkəzində lider qadınları formalaşdıran gərbin aparıcı lider texnologiyaları mövzusunda dəyirmi masa keçirilib. Qadınların liderliyi uğrunda ictimai birliyinin təşkil etdiyi tədbir gənc lider qadınların formalaşmasına dəstək layihəsinin yekununa həsr edilmişdi. Layihə prezident yanında GHT-lərə dəstək şurasının maliyyə dəstəyi ilə həyata keçirilir. 5 aylıq layihənin büdcəsi 6000 manatdır. Birliyin sədri Ülker Abdullayeva deyib ki, layihə müəllifləri 18-35 yaş arası 200 qadın arasında sorğu keçiriblər. Lider texnologiyalarını öyrənmək istəyirsinizmi sualına 170 nəfər müsbət cavab verib. Onlardan 70 nəfər layihəyə cəlb edilib. Kurs və treninglərin sonunda onlar 5 suala cavab verməliydilər. Zəruri 80 balı toplayan 55 nəfər sertifikat alıb. Onlar bundan sonra məşqçi ola bilərlər deyə Ülker Abdullayeva bildirib. Tədbir çərçivəsində İşığa Gedənlər sənədli filmi də göstərilib. Filmin iştirakçıları adi insanlardır. Onlar qadının cəmiyyətdə yeri barədə 20 suala cavab verirlər. Kişilərin çoxu deyib ki, qadının yeri mətbəxtdir. Onun əsas vəzifəsi uşaqları tərbiyə etmək, ailə və ərinin qayğısını çəkməkdir. Yəni, onların çoxu hesab edir ki, lider qadın, siyasətçi qadın anlayışları bir araya sığmır, deyə xanım Abdullayeva qeyd edib.